Salam aleyküm dostlar. Deməli bugün günlərdən nə günüdür? Bugün günlərdən nə günüdür? Təbii ki, səviyyəli TikTok videoları part altını çəkirik dostlar. Deməli ən çox baxışılan, ən çox yəni istək olan videolardan biri də part altının gəlməsi idi dostlar. Deməli bugün repertuarımızda qarışıq videolar olacaq. Ondan bundan, yəni TikTokdan seçmişəm. Dostlar video keçməzdən əvvəl zəhmət olmasa kanalıma abunə olmağı unutmayın. Bəyənsəniz bildirimləri açıq qoyun dostlar. Neçə gündür 190 abunədə ilişib qalmışam. 10 abunə qalıb dostlar. 10 abunə. Dostlar, что это за жизнь? Yəni belə şey, belə yaşayış, belə qardaş, cəmaət 3-4 video ilə 10k, 5k, 3k zat olur. Mən hələ 120 videoya çatmışam dostlar. Yəni bəlkə videoların keyfiyyətsizdir və yaxud yəni danışığımda problem var dostlar. Problem bilmirəm nədədir, ancaq bu problemin həlini birlikdə tapacaq dostlar. Sizin sayənizdə 1000 yox, 2000 yox, 10.000 abunəyə çatacaq. Hətta 1 milyon. Dostlar, deməli keçid edək videomuza. Oğlanların WhatsApp qrupu. Hilal Əlizadə temanda qardaş. Bu qaqam partladır da. Görmüşəm böyle əsəbi duş. Aha, əsəbi duş. But Hemen açıkladı. Çattı. Dostlar, Krant niyə elə döndü? Nə səbəbə? Nə oldu orada? Yəni aşağıdan kimsə onu qurtardı, yəni video olsun deyə, yoxsa nətər olur yəni. Suyun təsirindəndir. Yəqin o su açırsa naporla orada özü şey eləyir də. Onu mənə açıkladı. Çattıram insanlara olduğu kimi həqiqəti. İnsanlar haqqa gəlsinlər, bilmədiklərini bilsinlər. Herkesin bu qazancının yarısı mənimdir öyle, hamısı mənimdir. Sadəcə yarısını alıp Qardaş yəni. Dostlar, yəni buna belə çıxmasın, Allah da günahımızdan keçsin. Yəni gülmək də günah ola bilər. Yəni bu insanın psixoloji xəstəlikləri var. Yəni bu yaxınlarda, yəni təzəlikcə bu tema ortaya çıxır. Harun Məmmədov da sağ olsun, qaqam cavabını verib, payını veribdi. Yəni daha doğrusu kommentdə yazılanların payını veribdi. Yəni absurd kommentlər yazıbdı. Yəni yəni mənim keçən dəfə 6 manatım var idi. Dedim 3 manatını ayırım. Bu qardaşa verəlikdə, yəni inciyib eləməsin. verəcəyim mənə hər kəsdən. Vermək deməyən başına döyə. Başına Kim o gözündən döyə. indi məni görürsə, başa düşürsə, mənim haqqımı versin. Aydındır ki, bu insanın psixoloji problemləri var və ya Dinləyək asan Harun pul Məmmədov. qazanmaq istəyir. Çoxumuz üçün də elə bu lazımdır, mırtlaşmağa, əyləməyə bir tema olsun. Əsas olan bu deyil, əsas məsələ bu videoların altında nəzərimə çarpan bu tip rəylər oldu. 1400 il bundan qabaq belə danışanları peyğəmbər elan edirdilər. İndi bizlər də onları sitayiş edirik. Fərqimiz sadəcə zaman və elmin inkişafıdır. 1400 il bundan qabaq olanlar da indi olsa gülməli gələrdi bizə. Sadəcə hamısı fırıldaqçıdır. Məhəmməd sən qabağa düşdü, 1400 il gecikmisən. İnsan fikir bildirərkən də gərək ədalət. Dostlar, yəni bu videoda Harun Məmmədov artıqlaması ilə cavabını bildirir. Yəni niyə yazasan da o kommentləri? Ay qardaş, ay insan. Dərdin nədir? Yəni durursan bax, məsələn üçün bax durursan bax bu telefon əlində. Yəni ay görürsən nə yazan? 1400 bundan qabaq bunlar keyf çəkirdi, bunlar nə edirdi? Yəni düşünmədən, araşdırmadan, bilmədən niyə komment yazırsan? Ümumiyyətcə qardaş, yəni bilmədən, yəni bir şey haqqında bilmədən kimlənsə mübahisə eləməyin. Bu nə deməkdir? Bu nə yaşayışdır? Bu nə jizindir? Bir şey haqqında məlumatın olsun, sonra mübahisə elə. Yox, mən fikir bildirirəm, fikir bildirmək azadlıq da. Elə fikrin gərək bir şey haqqında məlumatın olsun, elmin olsun ki, onun mübahisəsini aparasan. Yəni elə mübahisə ağzım dolaşdı. Mübahisə aparmaq da düzgün deyil də. Yəni normal şəkildə insan kimi gərək fikir bildirəsən, məsələn diskussiya edəsən. Mübahisə aparmaq da kimlənsə nəsə belə nitodir. Yox, biz komment bildirə bilərik, nə bilim. İşin əhli deyilsən, belədir ki, komment bildirə bilmərsən. Sonra insaflı davransın. 1400 il və ya daha öncəsi peyğəmbərlər nə deyərdi? Bunun əvəzində mən sizdən heç nə istəmirəm. Mənim mükafatımı yalnız aləmlərin Rəbbi verəcəkdir. Bəli. Bu surədə neçə peyğəmbər eyni bu sözü təkrarlayır. Ey qövmüm, Düzəltiniz. mən buna görə Nə sizdən deyirsən? mal, mülk istəmirəm. Mənim mükafatım yalnız Allaha aiddir. Elhamdülillah. Sizdən heç bir əvəz istəməyən və doğru yolda olan bu kimsələrə tabe olun.
Belə saysız, hesabsız ayələr var. Muhammed sallallahu aleyhi və alihi və səlləm Məkkənin qabaqçıları tərəfindən pulla, rəhbərliklə, qadınlarla şirnikləndiriləndə, ona bu dəvətdən vaz keçməsi söylənilikdə məhşur olan bu cavab vermişdi. Bir əlimə günəşi, bir əlimə də ayı qoysanız belə mən bu dəvətdən əl çəkmərəm. Adam yox demədən əlində olan hər bir şeyi qapısına gələn hər kəslə paylaşardı. Hansı ki, sonunda evində heç nə qalmazdı. Həyatını keyf damaq içində yaşaması mümkün ikən, xurma lifindən hörülmüş həsirin üzərində yatmaqdan bədənində iz qalardı. Bəzən ac qalardı, kimsədən yemək istəməzdi. Qarın boşluğunun ağrısını bastırmaq üçün qarnına daş bağlayardı. Peyğəmbərlik daş bağlamaqla yaşanırdı, pul yığmaqla deyil. Muhammed sallallahu aleyhi və səlləm haqqında İslami mənbələrə inanmırsınız? Buyurun o zaman Michael Hart'ın 100 böyük şəxsiyyət kitabına müraciət edin. Dünyada tanınmış və müstəqil bir mənbədir. Kitab 1978-ci ildə nəşr edilib və o vaxtlardan bəri yüz minlərlə nüsxə satılıb. Dostlar, indi əslində yəni hamının gözü açılıb. Yəni sallallahu aleyhi və səlləmə əksəriyyət inanır da, yəni dinə inanır. Sadəcə bir dənə fırıldaq çıxıb ortaya. Özünüz bilirsiniz kimdir. Yəni, dindən soyudur insanlar. Yəni, bilməyənləri dindən soyudur. Qardaş, o insanı izləməyin. İzləməyin, nə məcburdur? O sizə nə fayda qatır? Olmayandan əvvəl kimə qulaq asırdınız? Yəni, bir dənə insanların beynini qarşıdıran gəldi, çıxdı ortaya. Yəni, deyir, elədir, belədir. Yəni, başladınız ona qulaq asma. Ondan əvvəl kimə qulaq asırdınız? Ondan əvvəl də yenə belə adi müsəlmanlara qulaq asırdınız da, yəni bu saqqalı, yəni əhl-i sünnəyə. Bir dənəsi çıxdı, o sərf elədi. Ayda burnuna biraz ağırdır, bunu eləyə bilmərəm. O çıxdı, nə qəşəng deyir. Gəl o boyda alimlərin, sallallahu aleyhi ve sellem sahabələrin sözlərini qıraqda qoyub, gəl onların dalınca gerisi, sərf eləyənin dalınca olmaz. Təbii ki də hərənin bir öz seçimi var. Sadəcə insanların gözünə soxmaq lazımdır. Yəni bildirə-bildirə eləmək lazımdır ki, mən mirikəm. Müəllifin şəxsi dini və siyasi meyilləri İslam yönümlüdür. Amma buna baxmayaraq Muhammed Peyğəmbəri birinci yerə qoyması, obyektivlik baxımından çox diqqət çəkir. Məsələləri şəxsi meyarlara və qərəzlərə əsaslanaraq deyil, ədalət prinsipləri ilə dəyərləndirməliyik. Aha, görək burada nə eləyir? Koroğluya bir nəfər manatdan Koroğlu. Gəlsən Koroğluya. İndi bir manatlarla qəpik. Koroğlu bir manatdan. Bəzilərdə 2 manat var. Necə yəni? Neçə ildir gəlib gedirəm, eyni işi görürsə, eyni hadisəni səninlə yaşayırıq. Özün özünə bir sual vermirsən ki, bu informasiya əlçatan olduğu dövrdə mən niyə görə özümü inkişaf elətdirib bir qazancımı artırmaq istəmirəm? Həyatımda nəsə mütaliə ilə məşğul olub nəsə bir dəyişiklik eləmək istəmirəm. Həqiqətən də indi olduğun yer səni qane eləyir? Yox, brat. Eləmir. Onda dəyişməyə başla, özünü inkişaf elətdir. Sabahdan başlayıram qaqaş. Sabahdan yox, elə indi. İndi başlayıram. İndi başla hər yer. Bu illət 20 yanvara kimi atdan. Tərs köşələdi. Hal-halda qalan qabağa gedəcək. Burada nə deyir? Elə bəcərdi, hə? Sal özürü sən. Uşaqla da başa düşmür. Eyb yox müəllim. Aha. Uşaqda eyb yox. Görək nə deyir? Ayıb olsun oğlum. Mən sənə belə tərbiyə vermişəm. Nə olsun ki, indi əmi götür. Dostlar, axşamdır, yəni cəmaət də yatıb. Yerlərdə olardım da, yəni zonası. Özümü zonası. Çox səs çıxartmıram ki, cəmaət yatıb dostlar. Bir dənə abunə olun da. Pul ver də uşaqlarla şəhərə Aha, çıxacaq. şəhərə çıxır. Vaxtında dedilər bunu verin teymata canın qutarsın. Hey yoxdur, pul nə gəzir məndə? Yox, mən yazıq ata, mən belə şeylər deməyim. Pul var, pul qoymusunuz məndə. Paşa, mən biraz pul verə bilərsən. Ata qurban olsun. Paşa. Buyur ağıllı qızım mənim. Dostlar, Nə sən var, paşa nə yox kimi sənin? Allah, hayata. Təzə paltar almaq istəyirəm. Pul verə bilərsən mənə. Nədir bax? Bu nədir? Bu nədir? O qədər də yox da. Cavad lüt gəzir, lüt. Götür giyin. Paşa, Zanata qurban sənə. mənim geyinməyə heç nəyim yoxdur. Tüm geyimlər qurban olsun, ne sənə? Ata, bəlkə usta çağıra gəl. Dostlar, yəni əlbəttə ki, qız övladı şirindir. Allah hər kəsə nə qismət eləyir onun xeyrini versin. Yəni oğlan övladı istəyirlər. Yəni oğlanın gözü çıxdıya qoyurlar, ancaq qız övladı gələndə qucaqlarına, bağırlarına basırlar. Yəni bunu mən başa düşə bilmirəm də. Özlərinin işləridir. Yəni kimi çox istəyirlər, ailə işlərini qarışa bilmərəm. Yəni vaxtı ikən oğlan üçün yəni bəziləri qadına yəni hər şey eləyirlər. Yəni hər cürə şiddət, o yan bu yan deyil. Yəni oğlan da olmasından sonra da oğlana belə rəftar eləyirlər. Olmur axı, yəni düz gəlmir. Biraz özünüz olun, səmimi olun.
başqa nəsilsə olun. Yəni hər nə verdi Allah Subhanahu taala, Allah şükür edin. Təmizləsin. Sən mənə məsləhət verəmirsən nə? Yerət ol buradan. Toğlayı. Paşa klima servisi çağırım gəlib onlar təmizləsin. Axı istəmirəm əziyyət çəkirsən. Hə valla qızım elə salamatını sən deyirsən. Hə valla çağıraq da yığ gəlsinlər. Atı mən ölürəm də qız uşaqlarından ötürü, yəni istəyərdim qız evladım olsun. Qızın deyə Bu arada yəni onun böyle cehiz zat vermək var. Rasxot da qız evladı bir tərəf. tez çağırarsan. Kəs səsini. Sən usta çağırar dedin. Amma qızım mütəxəssis. Amma Qurban hardasan? Ha, Şəhərdəyəm. Şəhərdə. Hə, lap yaxşı. Evə gələndə ananas alarsan, ananasımız qutarıb. Ananasımız qutarıb. Elə deyirsən ananasımız qutarıb, evi kartof soğan qutarıb evdə. Ürəyimdən keçənlər dedi. Dedim yəqin 2 kilo kartof, 2 kilo soğan. Bizdə də bazarda bir dənə yəni boş müştərilər gələndə nə mənada boş, yəni heç nə almayanlar da müdür deyir ki, bala qalxıb cavab versən. Biz də ürəyimizdə deyirlər ki, 2 kilo kartof, 2 kilo soğan istəyir, bu mal alandı. Cəmaat da qınamıram, yəni pul qoymayıblar. İnsanlar gəlir məsələn 1 rulon aboyu, evdə 10 ilin sökülmüş 1 rulon aboyunu gətirir cəmaatdan. Yəni necə deyim, 10 rulon yəni onu gətirir, yəni o rulonu axtarır ki. 10 ilin əvvəlin aboyu. Cəmaata jizm qalmayıb, yəni nə deyim. Aha, görək burada qaqam nə eləyir? Nə deyəsən? Budur xarici. Bu xariciləriniz budur. Bu da sizə xarici. Səviyyəli video. Ne oldu ya? Bu psixoloji təsir eləyir adam. Gitti akşam yemeği. Bir balığı tutamadım Mivayşak dedi. Çekil ben yaparım salak vuruşu. Aha, burada ne eləyir? Qaqaş akşam yemək yeyir. Hava istedi. Oy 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 oy. O kadar da şey olmaz da. Yetim neyləsinə bir qaşıq aldı da. Çox nə bilim ya. Hava istedi. Yok prosta biraz nəmişlikdir. Məzələnirsən ala məndən. Zaten bu son zamanlarda məşhurlaşan bu süni intellekt. Yəni açığı mən bəyənmirəm. Nə mənada bəyənmirəm, yaxşı istifadə olunmur. Əslində bu çox gözəl marketinq eləmək olar, çox gözəl reklamlar çəkmək olar, çox xeyirli bir şeylərə istifadə eləmək olar. Yəni bunu ancaq xeyriyə istifadə eləmək lazım. Yəni gizli şeylərə yox, xahiş edirəm. Yəni 20 dollarınızdan keçib elə gizli videolar düzəltməyin. Yəni buradan səslənirəm. Lazım deyil. Elə sonra artıq sövünüşünü qoydu. Yəni qardaş, nə zaman yəni bu boyda insanlar baxır. Olmaz. Ya komşu sizde fazladan bal var mı? Ecel kapıyı çalıyor. Bax bu yerdə deyirlər, naxsana paxlava. Qapı açmaqını da kravatın altında gizlənirəm indi. Qapını da 3 yerdən bağlamışdım. Olar. Maşayı arıyor koca. 120 ile gidiyordu. Aha. O yüzden ceza yazdım. Plakası da yok. O yüzden el konulup hayvanat bahçesine gidecek. Bu süni intellekt. Yetim. Konuşuyor mu lan o? Kedi çaresizlikten dile gelmiş. 9 canından bir tanesini bile kaybetmek istemiyor. Yetim neyləsinə əli ilişib orada, yəni ki, yıxılsan olacaq, yıxılmasan olacaq. Yəni əli ilişib, ona görə çıxam. Sağ ol, çaresizlik. Aha, burada nə eləyib? Rəhmətli. Bu nədir? Bir də.
Dostlar, deməli, belə videonun davamlarını gəlməyini istəyirsinizsə, zəhmət olmasa kanalımıza abunə olmağı unutmayın dostlar. Bəyənsəniz bildirimləri açıq qoyun dostlar. Son zamanda video izlənmələrim aşağı düşüb dostlar. Yəni kim məni izləyirsə, zəhmət olmasa bildirimləri açıq qoyun ki, videolardan xəbərdar olasınız dostlar. Çalışdığım qədər sizin üçün keyfiyyətli, gözəl, maraqlı, əyləncəli, elmi, fantastik videolar çəkməyə çalışıram dostlar. Xahiş edirəm, mənə dəstək olun. Gələcəkdə istəyirəm ki, artıq fiziki videolara keçin. Yəni buna imkan olsun, buna həvəs olsun və bunun üçün məndə motivasiya yaratsanız çox sevinərəm dostlar. Hələlik gələn görüşənədir.